Demək, hamınızı salamlayıram, hoş gəlmişsiniz. Demək, bugün yeni bir təlimin keçirilməsinə nail olacaq inşallah. Demək, bildiyiniz kimi bizim müəssisəmiz qida sahəsində fəaliyyət göstərir. Qida sahəsi də çox həssas bir sahədir. Ona görə də dövlətimiz bu sahəyə xüsusi diqqət göstərir və bu sahənin tam normal şəkildə fəaliyyəti üçün qanunvericilik aktları və digər normativ hüquqi aktlar qəbul edilir və bu normativ hüquqi aktlarda bizim sahəmizə olan hissələrin hamısını bizim öyrənməyimiz vacibdir və öyrənib tətbiq etməyimiz vacibdir. Ona görə də bilirik ki, burada əyləşənlərin hamısı o qanunvericilik aktlarının bizə aid olan normaları ilə yaxından tanışlar və tətbiqini də həyata keçirirlər. Amma sadəcə olaraq rəhbərliyin əmri ilə idarəetməni daha da təkmilləşdirmək sahəsində komissiya yaradılıb. Həmin komissiyanın işlərindən biri də bu təlimləri keçirtməkdir. Və bu qida sahəsində çalışan sahibkarlar yüksək risk qrupuna aiddirlər. Ona görə də dövlətin nəzarəti daha ciddidir bu sahədə. Eyni zamanda da bu qanunvericilik aktlarını həyata keçirtmək üçün çox ciddi dövlət qurumları yaradılıb və o qurumlar da bu dövlət nəzarətini bu sahibkarlıq fəaliyyəti üzərində həyata keçirirlər. Eyni zamanda bizdə demək tək bu ölkə qanunvericiliyini bilməklə kifayətlənməli deyilik. Beynəlxalq təcrübəni də öyrənməliyik və onu da tətbiq etməliyik öz fəaliyyətimizdə. Bununla bağlı biz demək qida təhlükəsizliyi haqqında qanunda göstərilir ki, bir maddəsində göstərilir ki, qida təhlükəsizliyi haqqında qanun qüvvəyə mindikdən 2 il sonra iri sahibkarlıq sahəsində fəaliyyət göstərən iri sahibkarlar demək üçün bir maddə müəyyənləşib burada. O maddənin tələbləri demək 2 ildən sonra qüvvəyə minir. Və o da 16.2-ci maddədir. Burada deyilir ki, qida və yer məhsullarının istehsalı və emalı ilə məşğul olan qida subyektləri öz qida obyektlərində HACCP-a əsaslanan prosedurların tətbiq etməli və buna əsaslanan qida təhlükəsizliyinə daxili nəzarət sisteminə malik olmalıdırlar. Ona görə də bizdə də ümumiyyətlə belə götürəndə bizim müəssisənin həm rəhbərliyi, həm də ki, aparıcı əməkdaşları beynəlxalq tədbirlərdə iştirak ediblər bu məsələ ilə bağlı və eyni zamanda konferanslarda, sərgilərdə iştirak ediblər və mövcud olan yeniliklərin hamısını müəssisəmizə tətbiq etməyə çalışıblar və buna da mən belə düşünürəm ki, yüksək səviyyədə nail olublar. Ona görə də bizim müəssisəmiz demək bu sahədə fəaliyyət göstərən müəssisələr içərisində öncül müəssisələrdən biridir. Və bu qida təhlükəsizliyi haqqında qanunun bu tələbi 16.2-ci maddəsindəki tələbini yerinə getirmək üçün bu sahədə yüksək mütəxəssis olan Ruslan bəy dəvət edilib müəssisəmizə və həmin prosedurların tətbiqi üçün fəaliyyətə başlayıb və bu müddətdə də demək olar ki, bu prosedurların tətbiqinə yüksək səviyyədə nail olub. Ona görə də biz düşünürük ki, keçən dəfə hörmətli hüquq şöbəsinin rəisi Gündüz bəy çox gözəl bir təlim keçdi. Bu da bizim 2-ci təlimimizdir və bu davam edəcək. Və burada da demək bu HACCP prosedurlarının tətbiqi ilə bağlı hörmətli Ruslan bəy Qurbanov çıxış edəcək. Ruslan bəy Qurbanov bu sahənin yüksək səviyyəli mütəxəssisidir. Burada onun yerli və beynəlxalq sertifikatları var çox sayda və bizim müəssisədən başqa müəssisələrdə də
bu prosedurun yaranmasının qurucularından biridir. Ona görə də düşünürəm ki, Ruslan bəyin bugünkü təlimi çox yüksək səviyyədə həyata keçiriləcək. Sözü veririk Ruslan bəyə. Çox sağ olun, Vahid müəllim. Salam, hörmətli həmkarlar, xoş gördük hər birinizi, salamlayıram. Bugünkü təlimin mövzusu HAS prinsipləridir. HAS prinsiplərini keçməmişdən qabaq, deməli, nəzərinizə çatdırım ki, Səhliyəli şirkəti olaraq 2012-ci ildən bəri ISO 22000 beynəlxalq sertifikatına layiq görülüb və ISO 22000 də tərkib hissələrindən biri də HAS prinsipləridir və 12 ildən artıqdır müəssisəmizdə HAS prinsiplərinin işləyiliyi və daimi yenilənməsi təmin edilir. HAS prinsiplərinin yoxlama nəticələri də və dövlət yoxlamaları, həmçinin bildiyiniz kimi bir neçə dəfə bizdə yoxlama olub. Son yoxlamalar HAS prinsipləri əsasında həyata keçirilmişdir və çox şükür Allaha ki, onunla bağlı müəssisəmizdə uyğunsuzluq aşkar edilməmişdir. İndi HAS prinsiplərini keçməmişdən qabaq, deməli, HAS nə deməkdir? Onu birinci vurğuluyum. Deməli, Hazard Analysis and Critical Control Points tərcümədə, deməli, təhlükə analizi və kritik nəzarət nöqtələridir. Deməli, təhlükə analizi birinci nədir ümumiyyətlə? Qida təhlükəsini poza biləcək nöqtələrin eyniləşdirilməsi, yəni aşkar olunması və qiymətləndirilməsidir. Kritik nəzarət nöqtəsi nədir? Nəzarət altında olmadıqda insan sağlamlığı üçün mühüm əhəmiyyət kəsb edən risklərin ortaya çıxdığı nöqtələrdir. Buna praktiki bizim müəssisəmizdən nümunə çəksək, misal üçün, kalbasa istehsalında bizim əsas iki kritik nəzarət nöqtəmiz var. Bir, termiki emal, yəni bişmə dediyimiz, bir də natrium nitrit. Çünki bu niyə kritikdir? Burada buraxıla bilən səhv digər addımlarda qarşısı alınmaz. Misal üçün, termiki emal prosesi düz həyata keçirilmədikdə, ondan sonra elə bir proses yoxdur ki, orada yarana bilən mikrobioloji mühiti təmin eləsin. Və yaxud natrium nitrit qanunvericilik göstərilən həddən yuxarı olarsa, ondan sonra elə bir mərhələ yoxdur ki, o kimyəvi təhlükəni idarə eləsin. Süddən misal çəkə bilərik. Misal üçün, pasteurizasiya rejimimiz var. O bizim üçün kritik nəzarət nöqtəsidir. Çünki orada buraxıla bilən səhv digər hər hansı bir nöqtədə qarşısı alına bilmir. Ona görə də bizdə bu nöqtələr kritik sayılır. Kəsimxanada, misal üçün, kritik nəzarət nöqtəsi heyvanların qəbuludur, sonra məhsulların saxlanmasıdır. Bunlara misal olaraq gətirmək olar. Ümumiyyətlə, HASP-ın yaradılmasında məqsəd nədir? Məqsəd odur ki, qida təhlükəsini poza biləcək nöqtələrin nəzarət altına alınması və sıfır xətalı məhsulun istehsalıdır. Əsas məqsəd bundan ibarətdir. HASP ümumiyyətlə keçən əsrin 60-cı illərindən Pittsburgh şirkəti ilə Aerokosmik Agentliyi olan NASA bir yerdə yaradılmış bir idarəetmə sistemidir. Vaxtıca çox gizli saxlanılıb. Sonradan isə 90-cı illərdə Avropa Birliyində HAS prinsipləri məcburi xarakter. Yəni, qida zəncirində kim iştirak edirsə, HAS prinsiplərinə əməl etməlidir. Bizdə də deməli, son illər müvafiq dəyişikliklərdən sonra Azərbaycan Respublikasında HAS prinsiplərinin bütün qida zənciri boyunca işləyiliyi təmin olması məcburi xarakter daşıyır. Baxmayaraq ki, Səhliyəli şirkəti olaraq biz 10 ildən artıqdır bu sistemlərin işləyirik. Əvvəl könüllülük prinsipi idi. İndi isə qanunvericinin birbaşa, yəni məcburi tələbdir. Deməli, o dövrdə qida məhsullarının təhlükəsizliyi və keyfiyyətinə nəzarət sistemləri yalnız son məhsulun üzərindən qurulmuşdur. Yəni, nə istehsal eləyərəm, onu sataram prinsipi idi və son məhsulun yoxlanması ilə qərara gəlinirdi ki, məhsul qida təhlükəsizliyi və keyfiyyət tələblərinə cavab verir, yoxsa yox. Amma HASP ümumiyyətlə son məhsul deyil, prosesin özünü sağlam şəkildə həyata keçirir, sonda deməli, təhlükəsiz məhsulun istehsalını gətirib çıxarmalıdır. Ümumiyyətlə, bunun bir tarixçəsini danışım. HAS standartı deməli
1998-ci Danimarka tərəfindən Food Safety standartı və Hollandiya Milli Hasp spesifikasiyası kimi deməli hazırlanmışdır. 1995-ci ildən başlayaraq Avropa Birliyi ölkələrinə has sistemin tətbiqi məcburi xarakteri daşıyır. Yəni 20 il bundan qabaq Avropa Birliyində daha doğrusu 30 il bundan qabaq bu standartın tələbləri məcburi xarakter daşıyır. İndi görə bizim yerli qanunvericiliyi nə deyir? Deməli, qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanununun deməli 1.1.39 ümumiyyətlə birinci termin nədir? Təhlükə analizi və kritik nəzarət nöqtələri HASP qida və yem məhsullarında təhlükə amilləri müəyyən edilməsi, qiymətləndirməsi və onların nəzarət olunması sistemidir. Yəni, ümumi bizim qanunvericiliyində HASP-ın açıqlanması budur. Və 16.2 maddəsində göstərilib ki, qida və yem məhsullarının istehsalı, emalı ilə məşğul olan qida subyektləri öz qida obyektlərində HASP-a əsaslanan prosedurların tətbiq etməli və buna əsaslanan qida təhlükəsizliyi daxili nəzarət sistemi malik olmalıdır. Bizim müəssisəmiz bu prosedurlara malikdir və onların müvafiq prosedurlu olaraq qeydləri və işlərin aparılması həyata keçirməkdədir. Bunun bariz sübutu olaraq son deməli aylarda vurğuladığım kimi aktada keçirilmiş yoxlamaların deməli has prinsiplər üzərində olduğundan və nəticənin qənaətbəxş olduğu, yəni bizə bildirilmişdir. Sonra qanunvericilikdə HASP-a əsaslanan prosedurlar qida təhlükəsizliyində sahəsində texniki normativ hüquqi aktlarla müəyyən edilir. Yəni bu nə deməkdir ümumiyyətlə? İstənilən beynəlxalq standartın qaydaları bizim yerli müvafiq qaydalara aşmırsa, o zaman tətbiq etmək olar. Yox, aşırsa, o zaman yerli qanunvericiliyi biz əsas götürməliyik. Buna misal olaraq, fərz eləyək ki, biz hər hansı bir catering şirkətinə kalbasa təchiz edirik. Ola bilər ki, catering şirkəti desin ki, məhsul saxlanma rejimi necədir sizdə? 0,6 dərəcə Selsi, düzdür? Mənim məhsulumu 0,8-də gətir. Gətirə bilmərik. Gətirəməyik. Çünki qanunvericilik tələbləri aşılır. Yox, əgər müştəri tələbi olaraq qanunvericilik tələblərinə daha sərt tələbləri varsa, misal üçün, tələb var ki, 0,6 dərəcədə gətir bizim məhsulu qanunvericiliyə əsas. Amma müştəri korporativ qaydalarına uyğun olaraq deyir ki, mənim məhsulum yalnız müsbət 4 dərəcə Selsidə çatdırılmalıdır. Yəni, qanunvericilik tələblərini aşmır, amma özünün daha sərt qaydaları var. Bunu vurğulamaq istəyir. Sonra qanunvericilikdə qida subyektləri qida məhsullarının istehlak olunduğu ictimai yaşaya və xidmət obyektlərində HASP-a əsaslanan prosedurlarını tətbiq etməli və bu prinsiplərə əsasən daxili nəzarət sisteminə malik olmalı. Daxili nəzarət sistemi deyərkən ümumiyyətlə göstərilib ki, beynəlxalq və yerli qanunvericiliyə əsasən ildə ən aşağısı bir dəfə olmaqla bu sistemin daxili auditi keçirilməlidir. Yəni bu sistemin işləyiliyi və yaxşılaşma imkanları aşkara çıxarmaq üçün. Ümumiyyətlə, HASP-ın faydaları nədən ibarətdir? Qida təhlükəsizliyi idarə etmə sistemin effektiv planlaşdırılması, təşkili və təkmilləşdirilməsi. Buna misal olaraq HASP prinsipləri, misal üçün, Aydın müəllimdə yuma planları var. Yuma planları var. O yuma planların bizə faydası nədir? Həm səhər bizim birbaşa maliyyə təsir eləyir. Yəni, istifadə olunan, misal üçün, dərman vasitələrinin konsentrasiyası var, onlara istifadə ardıcıllığı var və müvafiq olaraq laboratoriya tərəfindən yoxlama həyata keçirilir. Yəni, dezinfeksiya işləri düz həyata keçirilib, ya keçirilmir. Yəni, verifikasiya fəaliyyətlərimiz var. İstehlakçı üçün təhlükəsiz olan məhsul təqdiminə yönəlmiş yeni məhsulların təhlükəsizliyi idarə etmə sistemi planlaşma və tətbiqi. Təbii olaraq bu sistem sağlam qurulduqda ümumiyyətlə müştəri şikayətləri, müştəri məmnunluğunun yüksəlməsinə gətirib çıxardır. İşçilərin peşəkarlığı və məhsuldarlığın yüksəlməsi, həmçinin onlar arasında düzgün vəzifə bölgüsünün aparılması. Bu bir idarəetmə standartı olduğuna görə təbii olaraq işçilərin ümumiyyətlə səriştəsinə olan tələblər var burada. Səriştə deyərkən bilik, bacarıq, təcrübə və məhsuldarlığın yüksəlməsi deyərkən istifadə olunan misal üçün hər hansı bir prosesin
ölçülməsindən həyata keçirilir. İstənilən bir proses, təchizat prosesi olsun, insan resursları, HR dediyimiz kadrlar şöbəsi. Yəni bu sistem olduğuna görə bütün şöbələri əhatə edir. Müştəri məmnunluğu və əsas təkrar alışların artması. Misal üçün, son bir ayda mənə şəxsən 8 dəfə satış komandası zəng eləyib. Böyük şəbəkələr, cateringlər məcburi tələbdən əvvəl də bu tələblər var idi. Yəni bizim müəssisənin ISO sertifikatı varmı, yoxmu? Birinci sual bundan başlayır. Yəni müəssisədə ISO sertifikatının olması, bir dənə loru misal çəkir. Misal üçün, biz hər hansı bir işə düzələndə birinci bizim normalda CV-ni soruşurlar. CV-ni soruşurlar ki, sənin səriştəvi sübut edən hər hansı bir qeydlər olmalı. İkinci mərhələdə müsahibə olur. Yəni sənin faktiki olaraq sərişdən göstərilmiş məlumatlara uyğundur, yoxsa uyğun deyil. Və bizdə də bu təcrübə var. Yəni təkrar alışlara gəlim. Bütün şəbəkələr ISO sertifikatına əlavə bildiyiniz kimi bizi ikinci tərəf auditi göndərirlər. Yəni müəssisənin yerində yoxlanması. O yoxlama predmeti də yenə də yerli və beynəlxalq təcrübə nəzərə alaraq birinci HASP-ı yoxlayırlar. Yəni HASP-ın mövcud qaydaları və onun işləyiliyi. Deməli, bundan əlavə müştərinin şikayətdən azaldılması. Bildiyiniz ki, marketinq şöbəsi ilə deməli qaydalar qoyulub. Bütün şikayətlər qeydə alınır müvafiq formada və onların cavablandırması ilə bağlı qeydlər var. Tərəfdaş və investorla əlaqələrin genişləndirməsi və qarşılıqlı inamın formalaşması. Bildiyiniz kimi, HAS prinsiplərin məcburi olduğuna görə, hətta dövlət yoxlamalarında bizim ISO sertifikatının beynəlxalq dərəcədə olması bizim, belə deyəm, şirkət barədə müsbət bir rəyin olmasına gətirib çıxardır. Tenderlərdə uğurlu iştirak, biz düzdür, tenderlərdə bəlkə də birbaşa iştirak eləmirik, amma bu tenderlərdə ümumiyyətlə Azərbaycan qanunvericiliyində tələb var ki, əgər qida zəncirində iştirak edirsə, müəssisənin ISO sertifikatı olması məcburidir. Və imicin yüksəlməsi, bu da təbii olaraq beynəlxalq sertifikatın olması sonda yəni şirkətin bu standartların qaydaları əsasında işlədiyini sübut edir. Ümumiyyətlə, bu prinsipləri tənzimləyən qaydalar hansılardır? Dünyada və Azərbaycanda. Birinci bizim yerli qanunvericilik, qida təhlükəsizliyi haqqında Azərbaycan Respublika qanunu. Bir ala maddələri yuxarıda qeyd elədim və bu qanuna əsasən HAS prinsiplərin tələbləri qida zəncirində məcburidir. Avropa Birliyinin 14 iyun 1993-cü il qərarı ilə qida məhsullarının direktivi var. Sonra Kodeks Alimentarius var. Kodeks Alimentarius barədə mən bir dənə qısa məlumat verim. Kodeks Alimentarius beynəlxalq səhiyyə təşkilatı ilə beynəlxalq kənd təsərrüfatının yaratdığı bir komissiyadır. Tövsiyə verici standartlar hazırlayır. Necə ki bizim AZS-lər var, QOS-lar var, texniki şərtlər var. Orada da tövsiyə verici standartlar. ISO 22018, bu da müəssisəmizdə bu sertifikatın mövcuddur. Sanitariya epidemioloji salamatlıq haqqında Azərbaycan Respublika qanunu və əhalinin sağlamlığı qorunması haqqında Azərbaycan Respublikasının qanunu. İndi HAS prinsiplərini keçməmişdən qabaq, ümumiyyətlə müəssisədə ən vacib məsələlərdən biri infrastrukturun sağlam olmasıdır. Və HAS prinsiplərində nələrə deməli tələblər var? İndi bugün daha ətraflı danışa bilmərik, amma ümumi toxunaq. Binalar və onlarla əlaqəli tikililərin inşası və yerləşdiyi yer. Yəni, qanunvericiliyə də göstərilib ki, qida müəssisəsi hər hansı bir kimyəvi zavod, asfalt zavod və yaxud dəriman istehsalı zavodun yerləşməsinə belə tələblər var. Yəni, radius və müəssisənin fəaliyyətinə asılı olaraq radius tələbləri var. Misal üçün, kimyəvi zavodsa radius üzrə 1000 metrdən az olmamalıdır. Zonaların ayrıma, iş sahələri, işçilər üçün binalar da daxil olmalı, yerləşdiyi yer. Yəni, zonalara ayırma, burada əsasən deməli, çirkdən təmizə doğru prinsipi gözlənməlidir. Zonalara ayırma, misal üçün, xam malın qəbulu, emal sahəsi, məhsulların saxlanması, texniki xidmət sahəsi, kimyəvi vasitələrin saxlanması yerləri və s. Bunların hamısını deməli,
ayrılması tələb olunur standarta görə. Hava, su, enerji və digər kommunikasiya xətləri ilə təchiz etmə. Məsələn, suya olan tələblər var hasbda. Əgər məhsulun hazırlanmasında birbaşa olaraq sudan istifadə olunursa və yaxud hər hansı bir təmas varsa, suyun içməli su keyfiyyətində olması məcburi xarakter daşıyır. Tələblərdən biridir. Zərərvericilərlə mübarizə, tullantıların məhv edilməsi və çirkab suların utilləşdirmə və digər yardımcı xidmətlər. Ümumiyyətlə, ziyanvericilərlə mübarizə Azərbaycanda bununla bağlı son illər xeyli irəliləyiş var. Zərərvericilərlə mübarizə deyək ki, əgər biz kənar təşkilatdan hər hansı bir xidmət alırıqsa, o lisenziya tələb edən fəaliyyət olduğuna görə birinci məsələnin lisenziyası tələb olunmalıdır. Sonra o işləri həyata keçirən yoldaşlar ki var, onların özlərinin deməli, müvafiq sənədləri olmalıdır və vaxtaşırı olaraq bizə xidmət göstərdiyinə görə hesabatlar təqdim olunmalıdır. Yəni, artma tendensiyası var, azalma tendensiyası var, mövsümi xarakter var. Yəni, ona trend analiz deyirlər. Onunla da bağlı tələblər var. Sonra, avadanlıqları olan tələblər nədir? Avadanlığın yararlılığı, təmizlənməsi və texnik qulluğun göstərilməsi üçün əlçatan olmasıdır. Bunu əsasən bizdə deməli, illik təmir planlarıdır, Əli müəllimdədir o, əsasən illik təmir planları. O təmir planlara əsasən müvafiq təmir işlərinin həyata keçirilməsi ilə bağlı qeydlər. Bundan əlavə, ən vacib məsələlərdən biri, əgər məhsulla təmas ola biləcək bir sahə varsa, orada yağlanma iş aparırsa, o həmin yağların food grade olması, yəni qida sənayesində icazəsi olan yağlardan istifadəsi tələbi mövcuddur. Tədarüslərin təsdiqlənməsi və təmin prosesləri. Tədarüslərin ümumiyyətlə standart bizdən tələb edir ki, hər bir tədarüsü, xidmət, proses və ya xammal ümumiyyətlə qiymətləndirmə kriteriyaları işlənməlidir. O qiymətləndirmə kriteriyalarına əsasən dəyərləndirmə aparılmalıdır və müvafiq olaraq müəyyən dövrdən bir təkrar dəyərləndirmə aparılmalıdır. Misal üçün, tutalım ki, bizə hər hansı bir xidmət göstərilir, meteoroloji xidmət və yaxud tibbi xidmət. Bir neçə müvafiq, deməli, bu işlərdə ixtisaslaşmış şirkət və qurumlardan biz təklif almalıyıq, kriteriyalar müəyyənləşdirməliyik və o kriteriyalara əsasən qərara gəlməliyik ki, biz hansı təchizatçını işləməyə qərar veririk və müəyyən dövrdən bir o tədarücün yenidən qiymətləndirməsi aparılmalıdır ki, bizim göstərmiş qaydalara uyğun iş gedir, yoxsa yox. Daxil olan materialların qəbulu, məhsulların saxlanması, göndərilməsi, daşınması və onlarla rəftar qaydaları işlənməlidir. Ki, xammala, yəni burada giriş, əməliyyat və çıxış nəzarəti qaydaları işlənməlidir. Çarpaz çirklənmənin qarşısı alınması üçün tədbirlənməyənlər. Çarpaz çirklənmə deyərkən nədir? Misal üçün, son məhsulla xammalın bir yerdə saxlanması, işçi paltarla, şəxsi paltarların bir şkafda saxlanması, kimyəvi vasitələrin deməli, müvafiq yerdə saxlanmaması və yaxud xammalla personalın girişin eyni nöqtədən olması. Təmizlənmə və dezinfeksiya standart bizdən tələb edir ki, ümumiyyətlə, təmizlənmə və dezinfeksiya sahəsində bir sıra tələblər var. Personaldan tutmuş təmizlik vasitələrinə kimi. Personala olan tələblər nədən ibarətdir? Onu şəxsi gigiyenə izah eləyəcəm. Təmizliklə bağlı ümumiyyətlə yuma planları olmalıdır. O yuma planları, dezinfeksiya planları müvafiq deməli qeydlərə aparılmalıdır. Həmin dərman vasitələri ki var, dezinfeksiya vasitələri, onların müvafiq spesifikasiyası alınmalıdır ki, qida sənayesində icazəsi ilə bağlı müvafiq icazəsi var. Şəxsi gigiyena bu sırf personala olan tələblərdir, yəni istehsalda. Şəxsi gigiyenaya görə ümumiyyətlə biz yüksək risk olduğuna görə zinət əşyalardan istifadəsi qadağan olunmalıdır. Tövsiyə olunur ki, ümumiyyətlə geyimlərdə düymələrdən istifadə olması, qurşaqdan yuxarı ciblər olmasın. Yaxşı olar ki, ümumiyyətlə kosmetika qadağan olsun, çünki kimyəvi təhlükə riski yarada bilər. Xüsusilə də açıq məhsulla çalışan personal və müvafiq təlimlərə cəlb olunmalıdır. Bildiyiniz kimi qrupda da paylaşılıb. Bizim xeyli əməkdaşımız deməli
gigiyena təlimlərinə cəlb olunmuşdur. Deməli, mən bir də qayıdıram dala, ümumiyyətlə, bu qaydalara keçməmiş, müəssisənin infrastrukturu nə qədər sağlam olsa, bir o qədər qida təhlükəsinin təmin olunması asanlaşır. Misal üçün, döşəmənin vəziyyəti, tavanın vəziyyəti, ziyan vericilərlə mübarizə, tədarükçilərlə iş, yuma, şəxsi gigiyena, bunlar nə qədər sağlam olsa, bir o qədər təhlükənin çıxma ehtimalı azalmış olur. Müəssisənin əsas durumu odur. İndi keçirik sırf, deməli, HASP addımlarına və HASP prinsiplərinə. Ümumi 12 addımdan ibarətdir. Deməli, birinci addım HASP qrupun yaradılmasıdır. Bununla bağlı bizim əmrimiz var, Rauf bəydə, HASP qrupu. HASP qrupu ümumiyyətlə tələblər nədən ibarət? HASP qrupda kimlər olmalıdır? Qida təhlükəsinə birbaşa və ya dolayısıyla təsir eləyə biləcək deməli, səlahiyyətli şəxslər cəlb olunmalıdır. Və ikinci tələb odur ki, HASP qrupun rəhbəri olmalıdır. HASP qrupun rəhbəri elə bir şəxs olmalıdır ki, HASP qrupun işini təşkil eləyə bilsin, yəni səlahiyyətli olsun. Bir də görürsünüz ki, problemlərdən biri odur ki, HASP qrupun rəhbəri təyin olunur, amma müvafiq səlahiyyəti olmur. Yəni, HASP qrupun işini təşkil eləyə bilmir. Bundan əlavə, HASP qrupu çox profilli yanaşmanı təmin etmək aşağıdakı sahələr, biliklərə malik olmalıdır. Birinci, sanitar gigiyen qaydalar, istehsal prosesləri, qida texnologiyaları, avadanlıq və mikrobiologiya. Minimum bunlardır. Yəni, bizdə kimlərdir ümumiyyətlə əmrinə? Deməli, təbii olaraq laboratoriya müdürümüzdür, İlahi xanımdır, keyfiyyət şöbəsinin müdürü Ayna xanımdır və müvafiq sahələr üzrə rəhbərlər, süd sahəsi üzrə Valentina xanımdır, kalbasa sahəsi üzrə Yusifdir və texnoloqlardır və s. Və standart bizdən tələb edir ki, müvafiq olaraq bu qrupun heç olmasa ən aşağısı ildə bir dəfə icrası keçirməlidir ki, bu sistemi işləyirliyi ilə bağlı məlumatlar toparlansın. İkinci deməli, tələb odur ki, bütün müəssisənin deməli, məhsullarının həm xammalın spesifikasiyası olmalıdır, həm də ki, deməli, hazır məhsul spesifikasiyası. Xammal, deməli, tələblər nədən ibarətdir? Standart bizdə əmr eləyir bu sahədə, çünki bu sahədə inanmır bizə. Deməli, məhsulla bağlı nələri bizdən tələb edir? Məhsulun adı təbii olaraq, tərkibi nədən ibarətdir? Bioloji, kimyəvi, fiziki xüsusiyyətləri nədir? Saxlanma şəraiti və istifadə üçün son tarixi, qablaşdırmasına olan tələblər nədir? Markalanmasına olan tələblər nədir və paylanmasına? Bu ikinci ən vacib məqamlardan biridir. Üçüncü məqam, deməli, məhsulun nəzərdə tutulan istifadəsi. Yəni, burada risk qruplarının hesablanmasıdır. Misal üçün, 3 yaşlı uşaqlardır, ahıl yaşlı insanlardır, diabetik xəstələrdir, alerjik reaksiyası olan hamilə qadınlarımızdır və s. Yəni, risk qruplarının hesablanmasıdır. Bir də məhsuldan doğru istifadə olunma məsələsi var. Son istifadəsinin məhsuldan istifadə üsulları. İstifadəsi üçün həssas qruplar 3 yaşlı uşaqlar, diabetik xəstə və s. Misal gətirmişəm burada. Misal üçün, Polşadan dondurulmuş meşə gilə meyvələrinin Finlandiya ixracı şirniyyatdan termiki emal olmadan istifadə. Nəticə olaraq Norwalk virusu və 1000 nəfərlik bir epidemiya yaranmışdır. Burada məsələ nədir? Yəni, istehlakçıya bildirməyiblər ki, bu mütləq termiki emaldan keçirməlidir. Yəni, istilik görməlidir. Ona görə də, misal üçün, bizdə də yerli qanunvericiliyə görə, misal, toyuq məhsulları mütləq termiki emal keçirməlidir. Ya qızardılmalıdır, ya qaynadılmalıdır və yaxud digər hər hansı bir termika üsul. Amma bizim kalbasa məhsulu istehlaki hazır məhsulu. Sasikan özü də belə düzdür. Məsəl üçün, çox adam onu qaynadıb yeyir, amma o istehlaki hazır bir məhsulu. Həmçinin süd məhsullarımızdır. Yəni, risk qrupları varsa və yaxud burada nə tələb olunur? Burada alergenlər. Misal üçün, əgər hər hansı bir insanın alerjik və yaxud diabetik hər hansı bir xəstəliyi varsa, o halda biz istehlakçıya bildirməliyik ki, bu diabetik xəstələr olmaz və yaxud tövsiyə olunur diabetik xəstələr. Çünki bunda şəkər yoxdur. Və yaxud südə olan alergik reaksiyası var, o halda bildirməliyik. Dördüncü məsələ, məhsulların hazırlanma axış sxemi hazırlanmalıdır. Məhsulların hazırlanması axış sxemi, yəni xammalın qəbulundan onun çatdırma nöqtəsinə görə bütün addımların dəqiq
yazılmasıdır. O niyə dəqiq yazılmalıdır? Çünki təhlükə analizi onun üzərindən keçirilir. Və mütləq 5-ci deməli ilkin addım axış sxemlərinin qrup tərəfindən yerində təsdiq olunmasıdır. Bizim bütün blok sxemlər deməli qrup tərəfindən təsdiq olunub ki, real iş həyatı ilə bizim faktiki yazdıqlarımız uyğundur. İcazəvizlə mən belə praktik olsun deyənə, mən bir dənə istəyərdim ki, elə bizim şirkətdən göstərim məsələləri, yəni danışdıqlarımızı bir praktik göstərim sizə. Deməli, Səhliyalı şirkəti ilə bağlı götürəyim isə kalbasa məhsullarını. Praktik olaraq, deməli, bizim danışdığımız Əmir Rauf bəydədir. Misal üçün, xammal spesifikasiyası. Xammal. Birinci bundan başlayaq. Misal üçün, götürək tutam ki, mal əti. Bizim mal ətinə olan spesifikasiyamız, yəni qaydalarımız bunlardır. Burada dediyimiz bütün məsələlər yəni, öz əksini tapıb. Bioloji, fiziki, kimyəvi xüsusiyyətləri, tərkibi, mənşəyi, mənbəyi, qablaşdırması, saxlanma rejimləri, xammal və giriş kontrol. Bu bizim xammal. Misal üçün, bütün xammala bizim spesifikasiyamız var. Yəni, nə istifadə edirsə, bütün spesifikasiyalar hazırlanmışdır. Misal üçün, yumurtaya olan tələblərimiz var. Və yaxud süd məhsulları da həmçinin bizdə bir dənə südə də qayıdım. Süd məhsulları. Misal üçün, əsas süd xammal spesifikasiyamız var, yəni ana xammal olduğuna görə və südə olan tələblərimiz nədən ibarətsə bu sənəddə öz əksini tapmışdır. Sonra var bizim son məhsul tələblərimiz. Misal üçün, bizim son məhsul. Tutalım ki, sasika və sardelkalar. Biz bütün şəbəkələrə bu məlumatları göndəririk. Deməli, sasikanın ümumiyyətlə konstitutsiyası, yəni fiziki kimyəvi xüsusiyyətlər və s. və s. Gözü burada mikrobioloji göstəricilər var. Hamısı qanunvericilik tələblərinə uyğun hazırlanmışdır. İlaham, nəsə yanlış deyirəmsə deyərsiniz. 19 saylı qərarımız var, aktanı və orada mikrobioloji deməli, sırf kalbasa məhsullarla bağlı tələblər var, ona əsasən yaradılıb. Tərkibi, saxlanma şəraitləri, qablaşdırması, gözü burada risk qrupları ayrıca göstərmişəm. Deməli, və bundan əlavə vaxtı ikən, yəni allergenləri də göstərmişəm ki, o istehlakçıları, müştəriləri belə bildirək ki, belə bir məlumatlarımız var. Ümumiyyətlə, paylanma metodları və istinad sənədlərimiz nədən ibarətsə, hamısı göstərmişdir. Bundan əlavə, dediyim kimi, blok sxemlər var. Misal üçün, tutam ki, sasika və sardelka necə hazırlanırsa, bunun ilə bağlı bizim hazırlanmış blok sxemlər var. Bunu müvafiq olaraq şəxslərlə hazırlanmışıq. Yəni, burada bütün girişlər, çıxışlar, kuter, məsələn, natrium nitriti, bu nədir? Kritik nəzarət nöqtəsi. İndi növbəti slaydlarda danışacağım. Yəni, bizim üçün kritik nöqtələrdir bunlar. Və burada hər şey göstərilib ki, nədən başlayır, nədə qutarır, rejimlər, yenə də kritik nəzarət nöqtəmiz, əlim nəzarət edir bu pişməyə, kritik kontrol və saxlanma anbarlarımız addımlardan bu şəkildə. Praktik olsun deyənə, misal süddə də göstərə bilərik. Tutam ki, bir dənə süddən göstərim. Tutam ki, doğğa, hazırlama axır sxemidir. Yəni, burada göstərilib ki, ümumiyyətlə, doğğa necə hazırlanır, onun addımları. Bunu da Valentin xanımla dəqiqləşdirmişik bir dəfədə. Və burada hər şey göstərib. Yəni, danışdığımız mövzular bu sənəddə öz əksini tapmışdır. İndi keçirik əsas prinsiplərə, ümumiyyətlə. Ruslan bəy, üzr istəyirəm. Buyurun. Mən birazdan çıxmalı olacaq, bir-iki sualım var. Buyurun. Deməli, çox sağ olun, təfərrüatı və gözəl təqdimatı görə. Deməli, qida təhlükəsizliyi haqqında qanun həm qida və yeni məhsulların istehsalı və imalı və məşğulan qida subyektlərinin tələbləri qoyulubdur. Eyni zamanda qida məhsullarının istehlak olunduğu ictimai yaşayış xidmət
qiymət obyektləri üçün də bu tələblər artıq qoyulubdur. Hasb sisteminə riayət edilməsi və daxili nəzarət sistemlərinin malik olması. İndi məsələn, məndə yaranan suallardan birisi budur ki, deməli, tutalım, müəssisə öz daxilində bu sistemi, hasb sistemini tətbiq edir, daxili nəzarət sistemi var, amma biz bunu öz daxili tələblərimiz belə deyək ki, qanunvericiliyin meyarları əsasında öz daxilimizdə nəzarət edirik. Tutalım ki, kənardan gələn bir məhsul, ona nə şəkildə nəzarət olunacaq? Tutalım ki, hər hansı bir xam malda yaranan bir təhlükə, burada istifadə edilməsi üçün kənardan şirkətə daxil olan, əslində onun özündə də bu tələblərə riayət edilməlidir. O nə şəkildə təhlükə? Gündüz, bu əslində elə bu mövzu, onu toxunacaqdım. Təhlükə analizi, elə bax, o 5 addımı niyə keçirik biz? O 5 addımı keçirik ki, bax, qrup toplanır, yeganə standartdır ki, ancaq qrup tələb olun, bir nəfər kifayət eləmir. Çünki müxtəlif bilikli, müxtəlif profili. Misal üçün, mən İlahi xanım qədər mikrobioloji məsələləri bilmirəm, laborator. Texnik xidmətlə bağlı yarana biləcək təhlükələri Əli müəllimlə, Eyvaz müəllim kimi bilmirəm. Və o baytarlıqla yarana bilənlər. Ona görə qrup formalaşdırılmalıdır və yarana biləcək. Bax, burada da göstərilib ki, indi sizin sualının cavabı əslində bu slaydlardadır. Elə bunun üzərindən davam edeyim sizin sualınıza cavab. Həm də məhsul kateqoriyasına, proses kateqoriyalarına, istehsal sahələrinə görə insan sağlamlığına zərər yerinə yetirə biləcək bütün təhlükələr fiziki, kimyəvi, bioloji müəyyən olunmalı və aşkar edilməlidir. Bu bir. Təhlükələrin qiymətləndirmə metodologiyası və hazırlanması, qiymətlərin aparılması, baş verə biləcək bütün potensial təhlükələr üçün qida məhsullarının təhlükəsini təmin edən qrup tərəfindən nəzarət tədbirləri hazırlanmalıdır. Yəni, bizdə onunla bağlı praktiki göstərim sizə. İndi siz istəyənəm, mən bir dənə onu göstərim. Biz necə eləmişik? Xam mal. Misal üçün, tutaq ki, nəsə, mən davam eləyərəm elə. Təhlükələrin qiymətləndirməsi var bizdə. Tutaq ki, doğğa ilə bağlı, bir göstərdiyim. Misal üçün, xam malın girişi, düzdür? Nədir burada xam mal? 3,2% qatqın qəbulu. Burada yarana biləcək bütün bioloji, fiziki, kimyəvi təhlükələr nədən ibarətsə, biz qiymətləndirmə aparmışıq. Və qiymətləndirmədən sonra təhlükənin yaranma səbəbi nə ola bilər və bu təhlükənin qarşısı alınması üçün keçiriləcək tədbirlər nə ola bilərsə, onu qeyd eləmişik. İndi qaydırıq slayda. Qaydırıq slayda. Ümumiyyətlə, təhlükənin aşkar olunma mexanizmi nədir? Birinci, təhlükə nədən yarana bilər məhsulda? Ya personaldan yarana bilər, yəni personal səbəb ola bilər, ya avadanlıqdan yarana bilər, ya ümumi mühitdən yarana bilər, ya da xam maldan gələ bilər. 4 mənbə ola bilər, başqa mənbə yoxdur. Ya personaldır, ya avadanlıqdır, ya mühitdir, döşəmənin vəziyyəti, tavan vəziyyəti və yaxud xam maldan gələ bilər. 4 mənbədir. Bəs biz təhlükələr necə aşkar eləyək? Bizim istinad sənədimiz nədir? Birinci, ilkin informasiya. İlkin informasiya dediyimiz, yəni bizim döşəmənin vəziyyəti, tavan vəziyyəti, ziyan vericilərlə mübarizə, personalın gigiyenası. İkinci, 8-5 dediyimiz xam malımızı tanıdıq, son məhsulumuzu tanıdıq, qrupun təcrübəsi var, blok-sxemlər təsdiq olunub yerində. Bu birinci istinad mənbəmiz. 2. Təcrübə. 3. Daxili və xarici informasiya mənbələri. Daxili, xarici informasiya mənbələri deyərkən, misal üçün, digər buna oxşar istehsallar, daxili bizim təcrübəmiz. Məhsullar üzrə qida zəncirinə əldə edilmiş informasiya. Yəni, biz qida zəncirində, misal üçün, müştəri şikayətlərdən gələn, bizim tədqiqatçılardan gələn informasiya və təbii olaraq qanunverici, normativ və müştəri tələbləri nədən ibarətsə, bunları istinad verərək biz təhlükə analizi keçirə bilərik. Ümumiyyətlə, təhlükələr bir neçə yerə bölünür. Əsasən də mikrobioloji təhlükələr, kimyəvi təhlükələr, fiziki təhlükələr və digər təhlükələr. Mikrobioloji bildiyimiz bizim deməli, patogen mikroorqanizmlər, yəni insan sağlamlığına mənfi təsir göstərə bilər. Kalbasa məhsullarında əsasən listeriya, salmonella, süd məhsullarında biraz fərqli ola bilir. Kimyəvi, E. coli misal üçün. Misal üçün, süddə birbaşa enterobakteriya və s. Kimyəvi təhlükələr ümumiyyətlə
Mikotoksinlər, histaminlər, kimyəvi dərman qalıntıları, qida qatqılar. Bizdə misal üçün kimyəvi təhlükəyə misal olaraq kalbasada natrium nitritdir. Fiziki hər hansı bir kənar cisim, ziniyyət əşyası, taxta qırıntısı, paddon qırıntısı və yaxud işıqlandırma sistemin qırıntıları, avadanlıqda yarana bilən qırıntılar və s. digərlərə aiddir. Misal üçün, allergenlər, radionüklidlər, geni modifikasiya olunmuş məhsullar və s. Yəni, ümumiyyətlə, yəni 5 əsas istiqamətdə təhlükə var. Amma əslində, deməli, bu hasbda və digər mənbələrə üstü örtülü var. Bir də var, bir var təhlükənin özü, bir var təhlükənin yaranma səbəbi. Bir də, ümumiyyətlə, beynəlxalq təcrübədə qida dələduzluğu və qida təxribatı deyilən mənbələr ola bilər. Qida dələduzluğu odur ki, biz bilərəkdən hər hansı bir iqtisadi motivlə səhv məlumat verir, istehlakçısını saçdırırıq. Misal üçün, bizim süd məhsullarımız var. Bir var xama, bir var xama məhsulu. O, tam ayrı məhsullardır. Əgər biz bilərəkdən, deməli, xama məhsulunu xama adı ilə satırıqsa, bu qida dələduzluğu sayılır. Yəni, bilərəkdən hər hansı bir iqtisadi motivlə səhv məlumatların verilməsi və yaxud bitki kərə yağını kərə bitki adı ilə satılmasıdır. Bu, istehlakçıların hüquqlarının pozulması, həm də qida dələduzluğu sayılır. Bir də var, qida təxribatı. Hər hansı bir siyasi motivlər, şəxsi münasibətlər, dini münasibətlər və s. Zərər vermədir. Misal üçün, tutalım ki, Amerikada bu yaxınlarda belə bir təcrübə yaşanmışdı. Şəxsi münasibətlər zəmində rəhbərdən xoşu gəlmədiyinə görə çipsiyə iynələr doldurulurdu personal tərəfindən, bilərəkdən və o sonda deməli müştəri şikayətlərinə, məhsənin zərimələnməsinə gətirib çıxarda bilir. Yəni, bu da təhlükələrin səbəblərini ola bilir. Belə. Təhlükə analizi və təhlükələrin qiymətləndirməsi. Təhlükə yox edilə bilmirsə və ya azaldılması mümkün deyilsə, istehlakçıların bu təhlükə ilə bağlı məlumatlandırması lazım. Bu da nəyi vurğulamaq istəyirəm? Misal, allergenlər. Yəni, kalbasaya biz zaten misal üçün yumurta vurmalıyıq da, yoxsa bu məhsul alınır. Və sonra paxlava. Onda qoz da var, un da var, zaten vurulmalıdır. Deməli, bu təhlükəni biz qarşısını ala bilmirik. Biz sadəcə istehlakçıya bildiririk ki, burada belə bir təhlükə ola bilər. Əgər sənin hər hansı bir allergik reaksiyan varsa, o halda bunu qida məhsulu kimi qəbul eləmə. Və bu Avropa deməli normativləridir. Bildiyiniz kimi allergenləri də biz bu normativlərə əsasən yazmışıq. İkinci, deməli, has prinsiplərində ikinci məqam kritik nəzarət nöqtələrinin müəyyən edilməsidir. Kritik nəzarət nöqtəsi, ümumiyyətlə, qida məhsulunun təhlükəsinin qarşısı alınması, aradan qaldırması və ya onu qəbul oluna bilən səviyyəyə qədər endirməsi üçün nəzarət edilən bir mərhələdir. Loru izah eləsək bu məsələni, kritik nəzarət nöqtəsi elə bir nöqtədir ki, orada buraxıla bilən səhv digər heç bir addımda qarşısı alına bilmir. Bir yıl əslində vurğuladım təlimin əvvəlində. Bizdə, misal, 3 dənə kritik kalbasada var. Natrium nitrit, bişmə və son məhsul anbarı. Süddə məhsul çeşidinə uyğun olaraq dəyişilir. Amma əsasən qəbulda antibiotikdir, bir də ki, pasteurizasiya rejimidir. Digər məhsullarında, misal, doğğada pişmədir, qatığın özündə pişmədir, yağda pasteurizasiya təkrar. Bunlar hamısı kritik nəzarət nöqtələridir. Üçüncü, deməli, məsələ kritik limitlərin müəyyən olunması. Yəni, pislə yaxşının ayrılmasıdır. Misal üçün, pasteurizasiya rejimi ilə bağlı bizim öz qaydalarımız var. Göstərəcəm onları. Antibiotiklərlə bağlı öz qaydalarımız var. İndi mən göstərim bir dənə bizim deməli, has planları ki, biraz praktik olsun. Misal üçün, kalbasada bizim kritik nəzarət nöqtəmiz. Yəni, nə demək istədiyimi burada göstərəcəm. Görürsünüz? Deməli, bizim kritik nəzarət nöqtələrimiz var. Dediyim kimi, natrium nitritdir, termiki emaldır. Görürsünüz, termiki emalda nədir qayda? Demək, termiki emaldır, salmonella listeriya təhlükə olaraq, nəzarət tədbiri batonun daxili temperaturu və zamana nəzarət, termiki emalın sonunda batonun daxili temperaturu
minimum 72 dərəcə olmalıdır, minimum 10 dəqiqə. Yəni bu rejimdə demək olar bütün patogenlər məhv olduğuna görə biz üçün kritik və bunun bizim istinadımız var. İndi gələcəm bu məsələyə. Məsəl üçün, məhsulların saxlanmasına olan tələblər nədir? 6 dərəcədən yuxarı olmamalıdır. Və yaxud natrium nitrit. Natrium nitrit, deməli, biz natrium nitritdən istifadə olduğuna görə burada qarışıqa nəzarət edirik. 15 litr suya maksimum 375 qram natrium nitrit. 100 kiloqram qarışıma, yəni o zames dediyimizə maksimum 1 litr 2,5%-dir. Misal, süddən də bir dənə misallar gətirək. Süd məhz. Daha ki, südün qəbulu. Misal üçün, pasteurizasiya. Görürsünüz, hətta burada biz məhsuldan məhsula da ayırmışıq ki, əgər məhsul pendir üçün gedirsə süd, 72 dərəcədən aşağı olmamalıdır. Qatıq üçün gedirsə, 82 dərəcədən aşağı olmamalı. Yağsız quru südün istehsalına gedirsə, minimum 90 dərəcə Selsiyə uyğun olmalıdır. Və burada təhlükə yəndə göstərilib, enterobakteriyadır, nəzarət tədbiri və kritik limit. Belə. Ümumiyyətlə, kritik limitləri biz nəyə əsasən götürməliyik? Qida məhsullarının təhlükəsizlik zəmanəti üçün qanunverici və normativ tələblər nədən ibarətsə, elmi əsası olan limitlər, müəssisənin özü və yaxud mütəxəssislər tərəfindən təyin olunmuş limitlər də ola bilər, amma validasiya olunmuş limitlər müəyyənləşdirməlidir. Bu limitləri müəyyənləşdiriləndən sonra monitoring sistemi hazırlanmalıdır. Yəni, bu limitlər nəzarət altındadır, yoxsa yox. Müşahidə və ölçmələri həyata keçirməklə nəzarət tədbirlərinin planlaşdırmış ardıcıllı fəaliyyət göstərib, göstərmədiyini müəyyən etməkdir. Və burada, deməli, monitoring prinsipləri nədən ibarət? Birinci, nə sualı? Bir qayda olaraq kritik limitlər çərçivəsində olub-olmadığı izləmək üçün həyata keçirilən müşahidə və ölçmələrdir. Necə həyata keçiriləcək? Bir qayda olaraq kimyəvi və fiziki ölçmələr, kəmiyyət kritik limitlərə nəzərən və ya müşahidə yolu ilə həyata keçirmək. Nə vaxt? Fasiləsiz və ya periodik ola bilər. Kim tərəfindən həyata keçiriləcək? Monitoring tədbirlərini kim həyata keçirəcək və harada həyata keçiriləcək? Misal üçün, buna misal olaraq qaydırıq təzədən has planı. Bizim monitoring prosedurlarımız nədən ibarət? Misal üçün, daha ki, sırf bizdə əlim nəzarət edeyim, misal üçün, temperatur və vaxt ölçmə cihazlarının dəqiqliyi. Ölçüləcək parametr, fikir verin, temperatur və vaxt. Kritik limit harada ölçüləcək? Termiki emal kamerasında. Kritik limit necə ölçüləcək? Termometrlə. Kritik limit kim izləyəcək? Operator. Hər dəfə pişmədə və kompüter sistemindədir. Amma natrium nitrit, misal üçün, bizdə xüsusi forma var, onun üçün. Orada qeyd olunur. Süddə necədirsə, göstərin. Nitritin laboratoriya son məsulluğu müayinə edir. Yox, o verifikasiyadır. Bildim, var, göstərin. Onu gəlib çatmadığıma görə, o qeyd eləmədi. Düzdür. Yox, göstərin. Siz dediniz, budur. Baxın, bu verifikasiya, validasiya, buradadır. Nitritin kütlə payı yoxlanılır. Əgər uşaq statistikasızsa 0,10,15. Onu qeyd eləmişəm. Sadəcə o verifikasiya fəaliyyəti olduğuna görə və burada biz əsasən çəki ilə nisbətə nəzarəti. Amma sizin həyata keçirib verifikasiya fəaliyyətidir. Bəli. O sonraki slaydın mövzusu olduğuna görə, ona görə toxunmadım ki, növbəti slaydı göstərəndə praktik olaraq oradan göstərəcəm. Deməli, monitoring prosedurları qurulandan sonra keçməli düzəlci fəaliyyətlər. Düzəlci fəaliyyət odur ki, hər hansı bir uyğunsuzluq baş verdikdə onun aradan qaldırılması, bir də var düzəlci fəaliyyət. Uyğunsuzluğun səbəbin aradan qaldırılması. Yəni, bu uyğunsuzluq niyə baş verib? Personalın səriştəsi aşağıdır, avadanlığı nasazlığı və yaxud digər hər hansı bilmiyorum. Yəni, düzəltmə ilə düzəlcinin fərqi odur. Təsbit edilən uyğunsuzluğun aradan qaldırılması üçün həyata keçirilən fəaliyyətdir. Təsbit edilən uyğunsuzluğun və
digər arzu olunmaz vəziyyətlərin səbəblərini aradan qaldırması üçün həyata keçirilən tədbirdir. Düzəldici fəaliyyətlər kritik limitlərdən kənara çıxmalar olduğuna tətbiq edilmək üçün əvvəlcədən planlaşdırılmış və sənədləşdirilmiş fəaliyyətlər toplusudur. HAS qrupu, HAS plandakı hər bir kritik nəzarət nöqtəsi üçün düzəldici fəaliyyətlər müəyyənləşdirmək üçün toplanmalıdır. Qrup müvafiq mərhələdə meydana gələ biləcək bütün problemləri təxmin etməli və düzəldici fəaliyyətlərin bunu tamamilə əhatə etdiyinə əmin olmalı. Göstərir ki, bizdə düzəldici fəaliyyət nədir ümumiyyətlə? Misal üçün, südün qəbuluna düzəltmə və düzəldici fəaliyyət. Göstərilib ki, əgər temperatur rejiminin pozulmasına səbəb personal olarsa, onda personal xəbərdarlıq və təlim həyata keçirir. Əgər temperatur rejiminin pozulmasına səbəb enerji olarsa, operator tərəfindən generator işə salınır. Əgər temperatur rejiminin pozulmasına səbəb kompressorsa, operator ehtiyat kompressor işə salınmasına həyata keçirməlidir. Misal üçün, sonra kalbasada buna misal çəkin. Tutaq ki, termiki emal. Hər hansı bir kənara çıxma səbəbini müəyyən etmək, kritik nəzarət nöqtələrini qaytarma, məhsul təkrar emalı və ya məhvinə dair qərarların qəbul olunması. Düzəldici fəaliyyət deyərkən bu başa düşülür. İndi gəldik, çıxdıq verifikasiya. Verifikasiya, ümumiyyətlə, deməli, obyektiv dəlillərin təqdim edilməsi vasitəsilə müəyyən olunmuş tələblərin yerinə yetirilməsinin təsdiqlənməsi, validasiya isə HAS plana uyğun olaraq qida məhsullarının təhlükəsi ilə bağlı nəzarət tədbirlərinin effektiv ola biləcəyini təsdiq edən dəlillərin əldə olunması. Buna bir dənə loru misal çəkeyim. Bir dənə misal üçün götürürük bir dənə yuma vasitəsini. Bir yuma vasitəsini. O yuma vasitəsinin istifadəsi ilə bağlı bizdə validasiya metodları olmalıdır. Yəni, istinadımız olmalıdır ki, biz nəyə əsasən bunu həyata keçirik? Bir qayda olaraq dezinfeksiya maddələrinin etiket məlumatları var. Etiket məlumatlarında göstərilib ki, əgər sən bunu kəsimxanada istifadə edəcəksənsə, bu maddədən 100 litrə 5 litr qatmalısan. Yox, kalbasa sahəsində istifadə edəcəksən, 2 litri 100 litrə qatmalısan. Bu olur bizim validasiya metodu. Sonra biz bunu monitorinq eləməliyik ki, həqiqətən biz 5 litri 100 litrə qatırıq yoxsa yox. Və sonda bizim bu dezinfeksiya həyata keçirmədə səbəb nədir? Misal üçün, patogen mikroorqanizmin məhv edilməsidir. O patogen mikroorqanizm məhv olub olunmazsa verifikasiya eləməliyik. Ona görə də laboratoriya vaxtaşırı olaraq səthlərdən bizə yaxma götürür. Swab götürülür ki, yəni planlaşdırmış nəticələr əldə olunub, yoxsa əldə olunmuyor. İndi gəlir bizim sırf kalbasada verifikasiya metodlarımız nədir? Tutalım ki, bizdə burada əsas məqsəd, misal üçün, götürürük natrium nitriti. Düzdür? İndi biz göstərmişik ki, bizim limitimiz nədir? Budur. 15 litr suya maksimum 375 qram natrium nitrit qatmalıyıq və 100 kiloqram qarışıma, zames dediyimizə, maksimum 1 litr məhlul, 2,5% tökməliyik. İndi qanunvericilik tələblərinə görə nitritin kütlə payı ən çoxu 0,5, uşaq qidasında isə 0,10,15. Bizim verifikasiya metodumuz budur. Yəni biz yoxlayırıq ki, bu validasiya olunmuş metod həqiqətən planlaşdırılmış nəticələr əldə olunur, yoxsa olunmur. Nitritin kütlə payı göstəricilərdən yuxarı olduqda, deməli, burada hər hansı bir kənara çıxma var. Ona görə də düzəldici fəaliyyətlər asılır ki, o tədbirləri biz qarşısına alaq. Və yaxud süddə necə ola bilir? Bir dənə oradan praktiki göstərin. Süd qəbulunda, düzdür? Görürsünüz, burada xüsusi analizlər var və bunu faktiki olaraq laboratoriyada keçirir. Fosfaza və peroksidazaya olan deməli, verifikasiya metodudur. Yəni, biz yoxlayırıq ki, pasteurizasiya rejimi düzgün həyata keçirilib, yoxsa düzgün həyata keçirilməyib. Validasiya, verifikasiya və monitorinq deyərkən bu nəzərdə tutulur. Sonra, HAS plan və təhlükə analizində təsir göstərə bilən dəyişikliklər olduqda yenidən baxılmalıdır. Hansı dəyişikliklər ola bilər bizdə? Xam malda dəyişiklik ola bilər.
blossxemdə dəyişiklik ola bilər, personalda dəyişiklik ola bilər, avadanlıqda dəyişiklik ola bilər və hər hansı bir digər məcburi tələblərdə dəyişiklik ola bilər. Misal üçün, əvvəl qanunvericiliyə görə hasbın prinsiplər məcburi deyildi. Ancaq son vaxtlar yəni bu məcburi xarakter daşıyır və bütün dövlət yoxlamaları hansı prinsiplərin yoxlaması əsasında qurulur. Məcburi xarakterdir. Əvvəl misal üçün mikrobioloji deməli limitlərin müəyyənləşdirilməsinə biz əsas götürürdük SAMP-ni, indi isə əsas götürürük Aktanın 19 saylı qərarı. Və buna görə də hər dəfə bu sistem canlı sistem olduğuna görə müvafiq dəyişikliklər aparılmalıdır ki, tutalım ki, hər hansı bir dəyişiklik. Əvvəl misal üçün allergenlər məsələsi yəni bu qədər ciddi deyildi, amma son vaxtda birbaşa qanunverici tələb edir ki, allergenlər qeyd olunmalıdır. Əvvəllər misal üçün izlənəbilirlik sistemi məcburi deyildi, indi izlənəbilirlik tələbləri məcburi xarakter daşıyır. Yəni bu canlı sistem olduğuna görə müvafiq dövrdən bir bu sistemin yenilənməsi və aktuallaşdırılması aparılmalıdır. Hər hansı bir dəyişiklik varsa, dediyim kimi xammalda dəyişiklik ola bilər, məhsulun resepturasında dəyişiklik ola bilər, yeni emal üsulları ola bilər. Misal üçün biz süddə yeni avadanlıqların gətirilməsini planlaşdırırıq, düzdür? Ona görə də hamısı blossxemləri biz dəyişməyə məcbur olacaq. Və yaxud hər hansı bir qismən dəyişiklik ola bilər. Yeni tədarükçü varsa, yenə də müvafiq dəyişiklik olur. Misal, yeni tədarükçü tutam ki, dezinfeksiya maddəsi dəyişir bizdə. Deməli, yuma planları dəyişilməlidir. Onun konsentrasiyası dəyişməlidir və s. və s. Bir də ümumiyyətlə sənədlərə olan tələblər var, hasbın prinsiplərində, sənəd dövriyyəsinə olan tələblər var. Ümumi sənəd paketi deyərkən, mən birinci göstərim ümumiyyətlə, has prinsiplərində sənəd paketləri minimum nədən ibarətdir? Birinci onu vurğulayım, səhliyalı şirkət olaraq, bizdə nələr varsa. Deməli, standartın tələblərinə əsasən bir sıra prosedurlarımız var. Misal üçün, deməli, 19 prosedurumuz var, bir vurğulayım olan. Sənədlərin idarə olunması, qeydlərin idarə olunması, daxili audit proseduru, düzəldici fəaliyyət proseduru, uyğun olmayan məhsulun idarə olunması, təhlükə analizi, işçilərin təlimləndirməsi, məhsulun geri çağırılması, müştəri şikayətləri, avadanlıqlarla bağlı prosedurlar, nəzarət ölçmə vasitələrin idarə olması, rəhbərlik tərəfindən təhlil, fövqəladə hallara hazırlıq, sanitar gigiyenik qaydalar, ziyanvericilərlə mübarizə, nəqliyyatın idarə olunması, izlənəbilirlik proseduru, kənar cisimlərin izlənməsi və s. Deməli, bu prosedurlardır. Sənədlərə olan tələblər nədən ibarətdir? Sonra, prosedurlar, təlimatlar. Misal üçün, bütün müvafiq yerlərdə asılır. Yəni, qonaqlama təlimatı. Yəni, hər hansı bir müəssisəyə ziyarətçi gəlirsə, ona olan qaydalarımız nədən ibarətdir? Yəni, sənəd dövriyyəsini göstərmək. İstifadə olunan kimyəvi vasitələrin qaydaları. Əllərin yuyulma ardıcılığı və s. və s. Yəni, bunlar hamısı sistem çərçivəsindən tələb olan sənədləşmə tələbləridir. Sonra, hər bir məhsul qrupu üçün blossxemlər, bütün bizim deməli, halal və ənənəvi üsullarla istehsal sahəmizlə bağlı blossxemlərimiz var. Misal üçün, bir yer göstərilim əslində. Tam ki, bir dənə nümunə göstərməyəndə. Blossxemlər. Sonra, has planlar və kritik nəzarət nöqtələrin izlənməsi. Görürsünüz, hamısı ilə bağlı qaydalarımız var. Sənəd dövriyyəsi deyərkən budur. Ham mal, hazır məhsul, məsələn, bişmiş qalbasa, bişmiş hissə verilmiş, yarım hissə verilmiş və sasika sardelkalar. Təhlükələrin qiymətləndirməsi aparılmalıdır. Bütün məhsul qrupları üçün təhlükələrin qiymətləndirməsi var. Məsələn, bişmiş qalbasalar üçün, ənənəvi üsullarla istehsal. Hamısı üçün bağlı bizim qaydalarımız var. Xammala. İstənilən xammalla bağlı bizim müvafiq sənədləşmə olmalıdır. Burada nişastadan tutmuş, misal üçün bu nədir? Bu abaloçka dediyimiz, yəni abaloçka olan tələblərimiz nədən ibarətdir və s.
Bundan əlavə bir sıra formalarımız var və bu formaların işlənməsi təmin olunmalıdır. Misal üçün, formalar. Tutalım ki, ziyarətçilərin qeydiyyatı forması. Yəni, hər bir ziyarətçi müəssisəyə girməmişdən qabaq təlimatlandırmalıdır və onunla bağlı qeydlər aparılmalıdır. Sonra, bu formalarımız da var. İlkin təlim. Yəni, hansı təlimlər planlaşdırır? Personal yeni işə gəlirsə, ümumiyyətlə, hansı təlimləri planlar, qeydlər olmalıdır. İllik təlim plan forması hazır olmalıdır. Ümumiyyətlə, hansı təlimlər nəzərdə tutulub və bu təlimlərdə nə vaxt planlaşdırıb, kim həyata keçirəcək. Bir sıra, yəni, bu formaların çoxsu işləyiliyi təmin olunmuşdur. Sənəd dövriyyəsi bu şəkildə həyata keçirilir. Yoldaşlar, mən yekunlaşdırdım.